Əhməd Obaydın Məhəmmədoğlu 1957-ci ildə aprel ayının 15-də Qubadlı rayonunun Çaytınaş kəndində anadan olmuşam. Kənimin sevgili məhbub mənim. Vətənimdir, vətənimdir, vətənim. Vətəni sevməyən insan olmaz. Ay, aman. Vətəni sevməyən insan olmaz. Olsa da o şəxsə vicdan olmaz. Köksündə çarpan ürəksən, mən sənin köksündə kiçik bir zərrə. Mənə qanat verən, mənə qanat verən odlu diləksən, adına özünə vətən deyirəm, çölünə düzünə vətən deyirəm. Mən atam sadə sürücüydü, Məhəmməd, Əhmədov Məhəmməd Mustafaoğlu. Anam da Qasımova Ballı, Zəkəriyyə qızı, elə evdar qadınıydı. Mən çox vaxt deyərdim ki, düzdür, mən bir ali məktəbi oxuyub qutarmamışam, amma həyatda mən həyatımdan o qədər razıyam ki, mənim imkanım olsaydı, mən onları heykəlim qoyardım. O demək deyər ki, ata, ana, övladına ev verə, eşik verə, torpaq verə, neysə verə, yox. Mənim anadan olmağım o ailədə, o kişiylə, o qadının ailəsində, mən elə bir ki, bir xoşbəxt bəndəyəm. Biz böyük ailə idik, 8 uşaq, hələ ikisi ölmüşdü, 8-i qalmışdı. Atam vüqarlı, bir bəy nəsillən olub atam gil, anam gildə Çələbi, Seyid nəsillən. Mən ümumiyyətcə, atamla fəxr eləyərdim. Atam çox vaxt məni özü ilə, balaca vaxtı məni balaca olanda məni özü ilə hər yerə aparardı. Naxçıvanla, Mingəçevirdən, Lənkəranla, Şəkiyə qədər mən onun maşında Aybalaqa gedək. Bax, uşaq vaxtı mənə aparıbdı. Getmişəm, mən o kişi ilə hər yerdə də elə yerlərdə elə şeylərlə qarşılaşırdı ki, mən görürdüm. Mən o kişinin hərəkətin, cavablarını görürdüm ki, o təkcə şofir deyil. Həm də ki, yüqarı, qüruru kişidir. Mən şəxsən o adamdan, atamdan da, anamdan da həmişə razı qalmışam. Nə bilim, həyatdır, davam eləyir, sürücü olmuşam, amma yenə də razıyam, həyatımdan razıyam. O həmişə deyərdi ki, mənim 8 uşağım var, amma onun 7-si mənim balamdır, biri sən, mənə deyərdi ki, sən mənim qardaşımsan. Oğlum yox, qardaşım. Onun elə bir ki, biz 5 qardaşıydıq, onun hamısı bir-birinə o qədər oxşuyurdu. Amma ən çox
büyük kardeşime elə bir ki ziyaret eləmişdi da onun ilkiydi, neye görəsəm mən bilmirəm, onu çox istəyərdi. O da rəhmətə gedib, Allah ona da rəhmət eləsin, ona da rəhmət eləsin. Amma mənim də böyük qardaşıma böyük hörmətim var. İndi də var, Allah ona rəhmət eləsin. O atama çox oxşuyurdu. Ümumiyyətcə həyatda yaşamağa hər yə bir cürə bir amil təsir eləyir. Amma insan evlənənə qədər ata-ana eşqi, bacı-qardaş. Amma evlənəndən sonra saksim sənin özünün adilin ocağın olur. Özünün ocağın olur. Sən o ocağa haram qatmamalısan, ailədə gərək təmizliyi ola, ona nəzarət eləyə biləsən. Ailə yaşatmışdı məni, belə mən şəxsən Qubatlıda da, Bakıda da mən az qalmadım. Balalarım körüb çəkmədilər. Həm, elə dövlətimiz hamısı müharibə ərəfəsi o idi deyin, dövlət dəziyyət çəkirdi, xalq dəziyyət çəkirdi. Amma yenə də mən xoşbəxtim ki, mən o ailədən idim, belə bir ailəm yarandı. Qubatlı elə bir gözəl yerdə idi ki, Qubatlı bir quşun iki qanadı olan kimi iki çayı var idi, Həkəri, Bərqüşat. Qubatlı da gərək yaşayasan, gedib orada bir-birdək yaşayıb, görəsən Qubatlı nə deməkdir. Bu çayın ikisinin də suları bulaq sularından idi, dağlardan gəlirdi. Kiçik Qafqasra dağlarından gəlirdi. Mənim o, şəxsən mən sürücü olduğuma görə Qubatlının hər yerində olmuşam, dağlarında, meşələrində, kətlərində. Mənim orada xarı bülbülü biz özümüz meşədən dərirdik, gətirib su ilə dolu bankaya qoyurduq. 3 gün, 4 gün o qalırdı, qəşək öz-özünə açırdı, tökülürdü, açırdı, tökülürdü. Nədəndirsə mən bilmirəm, mən o xarı bülbülə şeir yazmışam. Əgər mümkünsə mən onu oxuyaram. Sarı bülbül, cəhcəh vurardın bağçada bağda, vurulmuşdun sən qızıl gülə ilk baharda, bu sevgidən sevinirdin, cəhcəh vurub oxuyurdun, sevgilini sən pis nəzərdən qoruyurdun, tez-tez görüşərdiniz, gizlincə sevişərdiniz, hətta ay işığında gizlincə görüşərdiniz, hətta ay işığında gizlincə öpüşərdiniz, xain pis niyyətli arı bunları görərdi, xəhvətcə yanınızdan ötüb keçərdi. Qızıl gülə layiq olmadığın qanırdı, için-için alışırdı, sanki o yanırdı. Sevgilini saf idi, xəbərsiz idiz ətrafdan, nə bilərdiniz nə olacaq birazdan. Xain arı hücum çəkib yapışdı yaxandan, yapışdı sinənə sanki bir əfi ilan. Sarı bülbül, xarı bülbül oldun o gündən, Şuşanın sevimli bülbülü oldun o gündən. Xarı bülbül, daşıyırsan arını sən yaxanda, utanırsan güllə çəmənzərdə açanda, daha onunla görüşmürsən, sevişmirsən, sanki gözəlliyin itib düşünürsən. Bizdə də yara, xora var qonşuluqda, qənim kəsilib nəyimiz var ortalıqda, özləri qonaq ola-ola torpağımızda elə hey məhsuldurlar təxribatda. Mən bunu xarı bülbülü, sarı bülbülü, xarı bülbül olana qədər ondan sonraki dövrləri yazmışam. Elə bir ki, mən ona həm dərdinə şərik olmuşam, həm də o xarının erməni olduğunu ona çatdırmışam. Bizdə də yara var, səndə arıdır, bizdə ermənidir. Gəlib oturublar torpağımızda, əl çəkmirlər. Hey bizim kətləri, evləri, eşikləri yandırırlar. Mən bunu nəzərə tutdum, onu götürdüm, yazdım. İndi bilmirəm nə dərəcədə alınıb, amma mən o xarı bülbülə elə vurnuqam. Hər adam onu görməyib. Görsə, məhəttəl qalar ki, təbiətin, Allahın möcüzəsi. Əsrin ziyalları deyəndə, ziyallar sabahlı adamlardı. Ali təhsil görmüş, ali ocaq görmüş adamlara aiddir. Həm də onların tutduqları yol, gördükləri iş, danışıqları, bunların hamısı tamamlayırsa buna ziyalıdırlar. Biri rəssamlıqda, biri müəllimlikdə, biri şairlikdə, bu cür. Amma ziyalı olmaq həm də dürüstlük deməkdir. Bu necə ki, muğamda var ya, rast muğamı, düzgün, doğru.
İndi bu ziyalılık da hayatta insanları mertebe mertebe var. Var orta təbəqə, var ali təbəqə, var laf. Biz ziyalılardan da yuxarı təbəqə var, aşağı təbəqə də var. Bu ziyalı təbəqəsi yalancı olmayanlar, ətrafdan, dünyadan xəbər olanlar, düzgünlüyə düzgün qiymət verənlər, düzgünlüyə düzgün qiymət verməkdə qorxmayanlar, ziyalılıq budur. Bəlkə də mən ona şairlik demərəm, elə indinin özündə də mən şair deyiləm. Özümü, mən o təvəzzükarlıqdımı, nədimi, nətər uzaq, mən şəxsən o qədər bu dəqiqə qəlbi dolu, yaza bilənlər kölgədə qalıbdır. Amma mən hələ 68-ci ildə rəhmətlik bizdə Asəf müəllim var idi. Mən birinci şeirimi o vaxt mən yazmışam. Mən qəşək şəkillər çəkirdim, çox qəşək. Hələ mənim şəkillərim də havaya getdi. Bir gün mənim böyük qardaşım rəhmətlik mənim yazdığım şeirin birin vermişdi müəllimə ki, ay müəllim, Asəf müəllim, belə bir şeir yazı vaydım. Onu bir baxın. O da aldı, oxuyan kimi də cırdat dəyinə. Dedi ki, aydın qorxmursa sən atanı tutarlar. Onda da eser dövrü idi. Bəs biz müstəqil deyilik. İndi mən o şeiri deyim. Deməli, o şeir 7 kupletdən ibarət idi. İkisi yadımda qalıb. Da, uşaqlıq dövrü idi. Qoy həmişə günəş olsun. Qoy həmişə anam olsun, qoy həmişə çörək olsun, evimizdə bolluq olsun. Qoy həmişə günəş olsun, bütün xalqlar azad olsun, müstəqil bir dövrat olsun, hər bir ölkə, hər bir ölkə. Elə ki, bu şeiri müəllim aldı, cırdı, sonra da mənim atamı çağırdı məktəbə. Direktora qədər xəbər verdi ki, belə bir şey var. Direktor da mənim atamı çağırdı, atam da gəldi, mənim məzəmmət elədi. Atam da, bəyək mən dedim, atam çox qürurlu kişi idi, bəy nəsilindən olmuş. Belə bayboy kişi idi, sözünü deyə bilən idi, amma məni məzəmmət elə ki, bala, git quşdan, güldən, bülbüldən yazdı, nəyin lazımdır dövlət səviyyəsində, nəyin lazımdır müstəqillik, ya nətənici yazsın. Amma 30 neçə il keçəndən sonra 68-dən 91-də, 30 neçə il keçəndən sonra Akaz Bayitsa müstəqillik lazımmış. Sən demə, müstəqillik gözəl şeymiş. Həyat gətdi, bizi çıxartdı, eseri kimi dövlət, nəhət dövlət yıxıldı, müstəqil olduq. Biz də müstəqilik. İndi də İlham Əliyev kimi sərkərdəmiz var, ermənilərin bu. Mən şeir yazmışam, şeirlərimin əksəriyyəti Xarı Bülbül festivalı keçirəndən sonra ora aid olubdur o festivala. Elə bir ki, Xarı Bülbül, Qarabağ, Şuşa, Azərbaycanın qələbəsi, Zəfər. Zəfər yolu. Deməli, bu müharibə bizim çox yaralı yerimizdir. Amma elə bir ki, yaramızın qaysağı sağaldı da, qaysaqladı yaramız. İndi bu dəqiqə bütün Azərbaycan vətəndaşı fəxrinə deyə bilər ki, mən Azərbaycanlıyam. Hər yerdə papağın başında gəzdirə bilər. Əvvəlcə biz utanırdıq ki, döyüşən deyilik. Amma bizim gənclərimiz İlham Əliyev yığdı başına. Qəşəkdə vuruşdu, erməninin ağzını ovdu. Mən indi bir, nə bilim, balaca bir cızma qaram var o haqda, onu oxuyarım. Bizim şəhidlərimiz, qazilərimiz haqqında Zəfər yolu adlanır, Zəfər yolu. 200 il gözlədik səbirsizliklə səni, sən demə birləşməkmiş çətini. Birləşdik bir gündə 27 sentyabrda, Zəfər gəldi 44 gündə 10 noyabrda. Müharibə yolu, fəhlə, sürücü, əskər, General, polkovnik, mayor, hər biri bir ər. Burun ovdu nasist, nankor erməninin. Bu 44 günlük şücaət yolu, 200 ilin zəfər yolu, ata yolu, ulu yolu, haq yolu, Azərbaycanın tərəqqi inkişaf yolu, 101 illik yol, istiraflı çətin yolu, 101 kilometrlik döyüş yolu, azadlıq yolu, şərəfli zəfər yolu, qazi yolu, şəhid yolu, sərkərdə yolu, Poladın, Əliyarın, Mübarizin yolu, Fəridin, İlqarın, Mərtliş yolu, Azəri Türkünün zəfər yolu, Dəmir Yumruq göstərdi yolu, Qarabağ yolu, Yaşa Azərbaycanın işıqlı haq yolu, Yaşa Azərbaycan, Yaşa komandan, Yaşa əskər, Yaşa müstəqil Azərbaycan. İndinin özündə də mən
karşımdaki adama özümden hündür bakıram. Mən altdan yuxarı bakıram ona. Ama kranda mən üstten aşağı hamıya bakmışam. Onu şey çok güzel pişmiş sualdı bu. Böyle düşünceli, tərzi sualdı. Mən ne deyirdim? Mən heç kəsə gülməmişəm. Mən heç kəsə üstten aşağı bakmamışam. O bir sənətdir ki mən biraz yuxarıda, bir balaca yuxarıda oturub oradan apardığım yükə həm də ki adamlara nəzarət eləmişəm. Heç səba. Hələ mən həməşə çalışmışam ki aşağıda olan adamlar məsuliyyətini mən daşıyıram. Allah onlara heç nə olmasın. Amma mənim özümün təkəbbürüm olmuyubdur ki mən deyəm ki bunlar kimdir? Nə təyir necə də? Mən beləyəm. Yox. 45 elə bəlkə də buna görə 45 il mənim stajım var. Kranoşiklik stajım var. Kaborovskada oxumuşam. Mən avar eləməmişəm də, xəta törətməmişəm. Heç harda da heç bir şirkəti minus olmamışam. Hər yerdə mən özüm çıxmışam işdən. Qoymuyubdular. Arxamca da adam gəlibdi, getməmişəm. Belə o niyə? O mənim məndəki özümdəki problemlərdən olubdu, gedə bilməmişəm. Amma getməliymişəm, getməliydim. İş də yaxşıdır. Mən də işimi sevən adam idim. Mən belə deyərdim ki, hamıda iş var, hamı sənətini sevir, amma heç kəs yuxarıdan baxmıyor aşağıya. Nə qədər ki, yuxarıda hündürdəsən, yenə də yuxarıdan aşağı baxmayasan. Qarşındakı adamı özündən hündür biləsən, üstün biləsən. Bu yaxşı üstünlükdür. Mən belə deyərdim. Gəl qonağım ol, könlümü şad et. Bir gecə qal, məni sən qüssədən xilas et. Sən gərəksən mənə, canıma can ver. Bu qozalmış canıma sən həyat ver. Ver xoş anlar, qəbul edim dərman tək. Solmuş bənizim, açsın qızıl gül tək. Məst elə, qoyma ayılım bu rüyadan. Eşq ver, ləzzət alın bu dünyadan. Sən demə yatmışam, gəl ya dadıma çat. Bu gərəksiz yuxudan sən məni oyat. Bəlkə gəlişin sərin bulaq suyu kimi soyuda mənim bu yanan qəlbimi. Siz yaralı yerlərə toxunursunuz. Belə yerdə deyərlər ki, hə, bir dənə hə. Mən belə yerdə belə deyə bilərəm, hə. Olub, yarı yolda qoyub məni, indi də yanıram. Elə bəlkə də bu yazdıqlarım yavaş-yavaş elə oradan tərpənir. Yarımçıq qalmış həyat. Yarımçıq qalmış həyat. Mən onun əlinə dəyən heç bir şey atmamışam evdən. Hansı ki, gələn gedən var, hamısı mən danlayır ki, sən özünü üzmə. Amma yox. Bu da bir həyatmış, amma bunu hər adam yaşaya bilməz. Mən adamlar tanıyıram ki, toçunu mənim günümdədir, amma öz aləmindədir. Yox. Adam namərd olmaz, adam yalancı olmaz. Bir məsəl var, bir məsəl var, deyir ki, sinəsində tük olmayan kişi yalancıdır. Amma mən neyim ki, mənim sinəm qəzirlidir. Mən həm yalançı olan mərəm, həm namərd olan mərəm. Mən o yarımçıq dünyanı yaşayıram. Bu qədər. Ümumiyyətcə, həyətdə bir gül əkirsən, ya bir ağac əkirsən, qanan olsa əgər onu, o əkən adam var ya, ağac əkən, gül əkən, onu kimisə eşqi ilə əkir. İçində ona etiraf eləyir. Mən bir, düzdür, mən bayaqlar dedim, mən şair deyiləm, amma bir ayrı bir balaca bir şehrim də var. İlk dəfə onunla görüşdüyümü elə belə qələm almışam. Görüşdük ilk dəfə çay qırağında, əynində sarı köynək, güllü don, sarı rəngli çust ayağında. Həyəcanlıydın, sevinirdin, gülürdün, çobalıyırdın quş kimi qucağımda. İlk sevdamsan, həyatımsan deyirdin. Hər dəfə görüşə gələndə sən fərqli-fərqli paltar geyinirdin. Qəşəng, gözəl görünməyə çalışırdın. Yavaş-yavaş talihinlə barışırdın. Nə bilim, həyatdır. Nə yazsan, bir kuplet də, 10 kuplet də.
Əgər sənin bayaq dediyi bu verilən sual kimi yarımçıq qalan həyat var, yarımçıq qalmayan davamlı həyatlar var. Onunla kimsə yaşamırsa, o yalancıdır, namərd adam günəni, sırağa günü unutmaz, keçmişini unutmaz.